Show Business'te yine gündem karıştı. Business ortaklığı yoksa aldatılma. Dalmaqal dada hallanan Elariz Mehmetoğlu hansı qaranlıq məqamları aydınlığa gətirəcək? Rəhim Rəhimli əlinə qələm alaraq Show Business'te yeni siyahı yazdı. O kimlərin adını köhnə siyahıdan çıxartdı. Demək ki, bu olmalıydı da, bilirsiniz. Bu olmalıydı. Bu da oldu, bitdi. İndi nə edək? Sabah 16:15-də günə davam da.